göz əvəzinə göz, diş əvəzinə diş deyildiyini eşitmisiniz. Mən isə sizə deyirəm ki, pis adama qarşı durma. Əksinə, sağ üzünə şillə vurana o birini də çevir. Səni məhkəməyə verib köynəyini götürmək istəyənə üst paltarını da ver. Kim səni 1000 addım yol getməyə məcbur edirsə, sən onunla 2000 addım yol get. Səndən bir şey diləyənə ver, səndən borc istəyəni geri qaytarma. Qonşunu sev və düşməndən nifrət et deyildiyini eşitmisiniz. Mən isə sizə deyirəm ki, düşmənlərinizi sevin. Sizi təqib edənlər üçün dua edin. Belə ki, siz göylərdə olan atanızın övladları olasınız. Çünki o, günəşini həm pislərin, həm yaxşıların üzərinə doğurur. Yağışını da həm salihlərin, həm də salih olmayanların üzərinə yağdırır. Əgər sizi sevənləri sevirsinizsə, nə mükafatınız olur? Vergi yığanlar da belə etmir. Əgər yalnız qardaşlarınızı salamlayırsınızsa, başqalarından artıq nə etmiş olursunuz? Bütpərəslər də belə etmir. Ona görə də səmavi atanız kamil olduğu kimi, siz də kamil olun.